Vətəndaş Sima Hacıyeva başprokurorluq qarşısında təkədamlıq etiraz aksiyası keçirib. Onun sözlərinə görə övladı Alvina Hacıyeva intihar edib, lakin məsələyə Nəsim rayon prokurorluğunda qeyri-obyektiv yanaşılır. Belə ki, o qızının ölümündən sonra sevgilisi ilə yazışmalarını görüb və qızının hamilə olduğunu bildirərək çıxış yolu axtardığının, sevgilisinin isə onu təhqir etdiyinin şahid olub. Bundan əlavə Sima Hüseynova deyir ki, qızı bu yazışmalardan sonra psixoloji sarsıntı keçirib. İntihar etmədən öncə hadisə yerinə çağırılan həkim polisləri çağıraraq hadisə yerini tərk edib, polislərin qapını möhkəm döyməsi səbəbiylə qorxuya düşən qızı da intihar edib. O, bu hadisədə qızını qorxuya salan polis əməkdaşlarını çağıraraq hadisə yerini tərk edən həkimi və övladını bu psixoloji vəziyyətə çatdıran sevgilisini məsul görür. Təfərrüatlar video reportajda. Əslində 22-si günü mən işdə olmuşam. Mən gedəndən sonra evlənəcək oğlanla yazışmalarından sonra qızımın psixologiyası pozulub həyətə düşüb. Kimlərsə kömək eləmək əvəzinə video çəkib 9 milyona göstəriblər və həkim çağırıblar. Həkim də qızıma baş çəkib və sual veribdi ki, qızımın yanında kukla pələng olubdu. Bu pələng nədir? Deyibdi, atamdır, Quran nədir, Allahdır. Görübdü, qızımın psixologiyası özündə deyil. Həyətə düşüb, yol market, Arvacı marketin yanına gedib yol polisləri çağırıb. Yol polislərindən 102-nin gəlməsini istəyibdi. O 102 gəlincə qızım qapını bağlayıbdı. Yəni, həkim kömək eləmək əvəzinə polis çağırıbdı. Xilas eləməyibdi. Həyət pəncərədən baxan görübdü ki, qız qorxubdu. Həyətdə çoxlu adamlar olubdu. Polislər qapını o qədər vurublar. Qonşular deyir, qız ölməzdi. Polis həkimin günahıdır. Həkim qoyub qaçıbdır. Qızım da qapını bağlayıb qorxusundan. Və qonşular deyir də, qızım qorxusundan həyətdə polisləri qapının döyülməyindən qorxudan özünü atıbdır. Neçə ilik hamilə idi Mən hamilə olduğunu əslində bilmədim. Yazışmalardan sonra ekspertdə yazılır Bakirədir. Oğlan da buna çox pis sözlər deyir. Qızım deyir, hamilədir, qarnım şir, ürəyim bulanır, pis, belə nə edeyim, özümü öldürüm, özümü yerə soxum, məktublarda hər şey var. Prokuratura, Nəsimi prokurorluğa Elşan müəllim deyir ki, adi bir sözlərdir, orada heç nə yoxdur, heç kim qızının ölümündə günahkar deyil. Oğlanın adı İsmaildir və həkimlər, polislər. İsmail Balakənlidir. Balakəndə tanış olublar. Öz yerlimizdir. 2 il sevgili olublar. Yəni, evlənəcək biri oğlan olubdur. Sonradan belə həkimlər, polislər... Mən Elşan müəllimin Nəsimi prokurorluğunun onlardan mən razı deyiləm. Ona görə bura gəlmişəm. Qərarlarından razı deyiləm. Oğlanla əlaqə saxlamışam. Oğlan mənə söyübdür.